Ölkəmizdə sosial sahədə aparılan islahatların miqyası günü gündən daha da genişlənir. Şəhid ailələri və müharibə əlillərinin vəziyyəti, yaşayış səviyyəsi dövlətin daim diqqətindədir. Görülən işlərə realın obyektivindən daha fərqli rakursdan baxacaq. Ekrana yaxın əyləşin. Obyektiv layihəsinin növbəti buraxılışı efirdədir. İlk öncə əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyinin Şöbə Müdürü Babək Hüseynovla mənzil və avtomobillərin müvafiq kateqoriyadan olan şəxslərə verilərkən hansı şərtlərin nəzərə alındığından danışdıq. Babək müəllim, xoş gördük sizi. Salam, hər hansı. Bildiyimiz kimi, ölkədə aparılan sosial islahatlar çərçivəsində şəhid ailələri müxtəlif vaxtlarda mənzillə təmin olunur. Bu proses hansı formada həyata keçirilir və hansı amillər nəzərə alınır? Bildiyiniz kimi, həssas əhali qrupundan olan şəxslərin bir qismə Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənzil təminatı həyata keçirilir. Bu əhali qrupu Azərbaycan Respublikası Prezidentinin 20 iyun 2014-cü il 569 nömrəli sərəncama əsasən müəyyən olmuşdur. Belə ki, həmin sərəncama əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyündə gedən döyüşlərdə 50 olan şəxslərin və şəhid ailələrinin mənzil təminatının yaxşılaşdırılması nəzərdə tutulmuşdur. Məhz həmin sərəncam bu kateqoriyada olan şəxslərə mənzillərin və fərdi evlərin verilməsinin hüquqi əsasını təşkil edir. Proqram baxdıqda 2018 və 2019-cu illərdə öz pik səviyyəsinə çatmışdır. 2018-ci ildə nəzərdə tutulduğundan 3 dəfə artıq olmaqla 626 şəhid ailəsinə və müharibə səbəbindən 50 olan şəxsə mənzil və fərdi ev verilmiş. 2019-cu ildə isə onların sayı biraz da artaraq 934-ə çatmışdır. Azərbaycan Respublikası Prezidentinin müvafiq tapşırığı məsələsən 2020-ci ildə bu kateqoriyada olan şəxslərə mənzillərin və fərdi evlərin verilməsi daha da genişlənəcək və 2020-ci ildə 1500 bu kateqoriyadan olan şəxslərə mənzil və fərdi evlərin verilməsi nəzərdə tutulur. Artıq bugünkü tarixə 300 belə şəxsə mənzillər verilib və ümumilikdə 7900 şəhid ailəsi və Qarabağ əhalisinə mənzil və fərdi evlərlə təmin ediblər. İlin sonuna qədər isə digər 1200-ünə də bunlar nazirlik tərəfindən veriləcəkdir. Əgər baxsaq ki, bu gün bütün dünyada qlobal pandemiya elan olunubdur və xüsusi karantin rejimləri müxtəlif ölkələrdə tətbiq edilir. Ümumiyyətlə, dünya iqtisadiyyatında geriləmələr var, tənəzzül olmalar var, iqtisadi artırmalar heç bir yerdə qeydə alınmır. Amma bununla belə, Cənab Prezidentin tapşırığına əsasən, Azərbaycanda bütün sosial layihələr, dövlətin bütün öhdəlikləri ilin sonuna qədər yerinə yetirəcəkdir ki, bunlardan biri də məhz qeyd etdiyim mənzillə təminat proqramıdır. Burada digər bir amilə baxsaq, sonuncu dəfə Nazirliyin öz tərəfindən mənzil 2019-cu ildə verilmiş bina çox mərtəbəli bina idi. Bu Nizamiran ərazisində yerləşən 12 mərtəbəli 96 mənzilli bina idi və dekabrın 24 tərəfində Cənab Prezidentin ad günündə onun özü tərəfindən şəxsən bu kateqoriyadan olan vətəndaşlara təhvil verildi. Amma ümumilikdə isə şəhərlərdə bütün mümkün olan variantlarda Nazirlik tərəfindən mənzillər fərdi sahibkarlardan satnamalar, tenderlər yolu alınır ki, bu da əmlak bazarında bir canlanmaya gətirir, onların işlərini müsbət istiqamətdə dəyişməyinə bir dəstək verir. Eyni zamanda rəqabət baxımından bir rəqabət rejimi yaratmaqla mənzillərin, alınan mənzillərin qiymətinin aşağı olmasına da şərait yaratmış olur. Bildirim ki, şəhid ailələrlə bərabər əlilli olan şəxslərə də mənzillər verilir və ötən il Nazirlər Kabineti tərəfindən qəbul edilmiş müvafiq qərara əsasən əlilli olan şəxslərdən kim ki mənzil növbəsində dayanmışdır mənzil təminatı ilə bağlı, onlar növbədə olduqları müddətdə vəfat edərlərsə, həlak olarlarsa, onda onların növbəsi bu mənzili almaq hüququ olan digər ailə üzvlərinin biri üçün dəyişdir. Yəni, onların növbəsi itmir və bu növbəliyə əsasında verilir. Hesab edirəm ki, Cənab Prezidentin özü də qeyd etdiyi kimi, Azərbaycanda mənzil bu şəhid ailələri və müharibə səbəbindən 50 olan şəxslər üçün mənzil təminat proqramı növbəti 2 ildə başa çatacaqdır və beləliklə biz 2014-cü il yanvarın 1-nə dək bu kateqoriyada olan və mənzil növbəsində dayanmış bütün kontingenti tam mənzil və fərdi evlərlə təmin etmiş olacaq. Ondan sonra mənzil proqramı təminatının ikinci mərhələsi haqqında artıq danışmaq olar. Şəhid ailələri və müharibə əlillərinin mənzillə təmin olunmasından əlavə olaraq həm də müharibə əlilləri avtomobillərlə təmin olunurlar bildiyimizə görə. Bu proses necə həyata keçirilir?
Avtomobillə təmin olma proqramı ancaq əlilliyi olan şəxslər üçün nəzərdə tutulmuşdur. Ümumilikdə baxsaq, avtomobillərin verilməsi bir deabilitasiya vasitəsi kimi nəzərdə tutulur. Əgər müharibə səbəbindən, yəni Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə bağlı, hərbi xidmət vəzifələrinin yerinə yetirilməsi ilə bağlı və digər xüsusi səbəbdən əlilliyi olan şəxslər müvafiq tibb müəssisəsi tərəfindən göndərişi olan şəxslərə Nazirliyin müvafiq yerində struktur bölməsi tərəfindən qərar verilərək onlar avtomobil verilməsi üçün növbə götürürlər. Ümumilikdə bu günə dək 7000 ədək avtomobil müvafiq kateqoriyada olan şəxslərə verilmişdir ki, onların da 100-ü bu il verilmişdir. Ümumilikdə 2020-ci ildə 400 belə bir avtomobilin verilməsində tutulubdur ki, onların da 100-ü artıq bu kateqoriyada olan şəxslərə təhvil verilmişdir. Bir məqama toxunmaq istəyirəm. Bildiyimiz kimi artıq ötən ildən başlayaraq şəhid ailələrinə 11 min manat bir dəfəlik ödəmə verilirdi və bu proses çox sürətlə həyata keçirildi. Artıq nə qədər ailəyə bu ödəmələr verilib, nə qədər ailə qalıb? Demək, Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 24 aprel tarixli bir nömrəli fərmanına əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə həlak olmuş, ölmüş və sonradan ölmüş elan edilmiş hərbi qulluqçuların və daxili işlər orqanlarının əməkdaşlarının vərəsələrinə 11 min manat məbləğində bir dəfəli ödəmənin verilməsi nəzərdə tutulmuşdur. Fərmana əsasən Nazirlik tərəfindən Səfərbərlik Xidməti və Daxili İşlər Nazirliyi tərəfindən təqdim edilmiş siyahılar əsasında adlı siyahı hazırlanıb və orada elektron axtarış aparmaq üçün Nazirliyin saytında xüsusi şərait yaradılmışdır. Qeyd edə bilərik ki, 2019-cu ilin yanvar ayında cənab prezident şəhid ailələrlə prezident sarayında görüşdükdən sonra həmin fərmana dəyişiklik edilmişdir. Bir növməli fərmana dəyişiklik edilmiş və bir dəfəlik ödəməni almaq hüququ olan vərəsələrin sayı artırılmışdır. Əgər bir nömrəli fərmanla 9500 nəfər şəhidin vərəsələrinə bu ödəmənin verilməsi nəzərdə tutulursa, ötən ilin yanvar ayında müvafiq dəyişiklikdən sonra artıq bu siyahı 12500-ə qədər artırıldı. Bugünkü günə olan məlumat əsasən artıq 12000-dən artıq şəhidimizin 18000-dən artıq vərəsəsinə bir dəfəlik ödəmə tam olaraq ödənilmişdir. Hal-hazırda 300 ədək şəhidin vərəsələrindən hələ ki müraciətlər daxil olmamışdır. Mən elə fürsətdən istifadə edib bir daha səslənirəm. İstənilən şəhidimizin vərəsəsi Nazirliyin sosial.gov.az saytına daxil olmaqla, orada şəhidimizin adını, atasının adını və soyadını yazmaqla onun vərəsələrinin bir dəfəli ödəmə almaq hüququ olub-olmadığı barədə məlumat əldə edə bilər. Eyni zamanda bu məlumatlar Nazirliyin 142 nömrəli qanun xəttinə zəng etməklə də əldə edilə bilər. Artıq bu informasiya onların almaq hüququ olduqdan sonra müvafiq qaydalara uyğun olaraq notariat orqanlarına müraciət edirlər və notariat orqanlarında əldə edilmiş sənədlər, orada qəbul edilmiş sənədlər elektron hökumət portalı üzərindən nazirliyə göndərilir və tam elektron qaydada baxaraq onların müraciətlərinə müsbət rəy bildirilir. Gördüyünüz bu iki uşaq müharibə əlili Məhəd Tağıyevin övladlarıdır. Onlar indi daha şən və daha xoşbəxt yaşayırlar. Dövlətimiz Tağıyevlər ailəsinə yeni təmirdən çıxmış mənzil verib. Mənzil şəraitimizin çətin olması ilə əlaqədar olaraq aidiyyəti üzrə Nizamlıq İcra Hakimiyyətinə müraciət edir. Çünki ev nömrələri Nizamlıq İcra Hakimiyyətində götürürlər güzəşi şərtləri. Oradan da hansı ki o sənətləri çeyləmişdirlər, ailə aid sənətlər, mənim yaralanmaq sənətlərimiz. Onları yığaraq yenə Nizamlıq İcra Hakimiyyətinə aidiyyəti şöbəyə təhvil verdik və orada da ev nömrəsinə götürüldük. Və 2019-cu ilində bu bina təhvil verildi, açılışında Azərbaycan prezidenti iştirak elədi və ondan sonra da bizləri sağırdılar, püşlə böldülər və ailə təşkilə görə də ki, mən 3 otaqlı evlə təmin olundum. Bu da dövlətimizin, vətənab prezidentin biz müharibə iştirakçılarına bir qayğısıdır. Təşəkkür edirik. Dövlət Sosial Müdafiə Fondunun şöbə müdiri Vüqar Behbudov bizə şəhid ailələrinin və müharibə əlillərinin növbəyə götürülmə qaydalarından danışdı. Vüqar müəllim, şəhid ailələri və müharibə əlilləri hansı formada növbəyə götürülür və növbəyə götürülərkən əsasən nəyə diqqət yetirirlər, hansı faktlar əsasında həmin şəxsləri növbəyə götürürlər? Bildirmək istəyirəm ki, cənab prezidentin 20 iyun 2014-cü il tarixli 569 nömrəli sərəncamın əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyü, suverenliyi və konstitusiya quruluşu uğrunda əlil olmuş şəxslərdən və şəhid ailələrindən yerli icra hakimiyyətində mənzil növbəsində dayanmış şəxslər nazirlik tərəfindən növbəliklə mənzillərlə və ya fərdi evlərlə təmin olunur. Vətəndaşlar
növbəyə dayanmaq üçün yerli icra hakimiyyətinə müraciət edirlər. Yəni burada mənzil şəraitinin yaxşılaşdırmasına ehtiyacı olan şəxslər, adam başına düşən yaşarsa, normalardan aşağıdırsa, yerli icra hakimiyyəti həmin şəxsləri növbəyə götürür və 2014-cü ilin yanvar ayının 1-nədək növbəyə dayanmış şəxslərin adli siyahısı nazirliyə təqdim olunub. Nazirlikdə bu siyahılar nazirliyin internet saytına yerləşdirilib və tam şəffaf əsaslarla, yəni növbəli ilə bu vətəndaşlar mənzillərlə və fərdi evlərlə təmin olunur. Yəni, bu siyahlar artıq 2014-cü il, mən qeyd elədim, yanvar ayının birinə kimi növbədə duran şəxsin adlı siyahısı bizə təqdim olub, yerli icra hər yerli icra hakimiyyəti təqdim eləyib və o siyahlar əsasında da mənzillərlə və fərdi evlərlə təmin olunur. Yəni mənzillərlə Bakı, Sumqayıt, Abşeron, Gəncə və Mingəçevirdə vətəndaşlar mənzillərlə təmin olunur, digər bölgələrdə isə vətəndaşlar fərdi evlərlə təmin olunur. Mənzillər Nazirlik tərəfindən təmirli satın alınır və mətbəx mebelinə təhsiz olunur. O da nəzərə alınır ki, yəni bu vətəndaşlar digər şəxslərlə birlikdə yaşamış təmin olunsun deyə digər sağlam vətəndaşların yaşadığı binalardan mənzillər satın alınır. Bu qeyd elədiyimiz müharibəli, Qarabağ müharibəsəli və şəhidlərinin ixtiyarına verilir. Və adam başına düşən yaşayış sahəsində normalardan aşağıdırsa vətəndaş mənzil növbəsinə götürülür. Yəni Nazirlər Kabineti müvafiq mənzil məcəlləsinə uyğun normaları var ki, hansından aşağı əgər o normalardan aşağıdırsa vətəndaşın yaşayış sahəsi, adam başına düşən yaşayış sahəsi o növbəyə götürülür. Yəni, bunun üçün ya vətəndaş ümumiyyətlə ev olmur ya da mənzili var. Sadəcə orada yaşayış sahəsi, adam başına düşən yaşayış sahəsi normalardan aşağıdır. Avtomobillə isə orada hərəkət müharibəliləri qeyd elədiyi növbəyə götürülür. Bunun üçün müvafiq elektron qaydada tibb məsələsindən müraciət daxil olunur nazirliyə və orada Nazirlər Kabineti müvafiq qərarı ilə avtomobil hərəkət qabiliyyətində problemi olan müharibəliləri növbəyə götürülür ki, o şəxslər ictimai nəqliyyatdan istifadə edə bilmir, yəni problem yaranır və o şəxslər üçün yəni Nazirlər Kabinetinin yenə müvafiq qaydaları var ki, harda, hansı əlillə, yəni əlilliyin səbəbi hardandır, yəni hərəkət qabiliyyətində problemi olan, əlilliyi olan şəxslər avtomobil növbəsinə götürülür, həmin növbəli siyahısı da nazirliyin saytına yerləşdirilib və həmin növbəli ilə də təmin olunurlar. Gözdən əllərində bir dəfə nazirlik tərəfindən təmin olunub, 132 mənzil verilib gözdən əllərə. Və ötən ildə cənab prezident ehtiyat fonddan vəsait ayrıldı ki, onlar üçün binanın tikintisi üçün hesabat sənədlərinin hazırlanması üçün o sənədlər hazırlanıb, aidiyyatı qurumlara təqdim olunub. Yəni onların mənzil tikintisinə başlanması ilə bağlı qərar qəbul olunduqdan sonra həmin siyahlar yenə icra hakimiyyətlərində olur, yenə mənzil və biz icra hakimiyyətlərinə müraciət edəcəyik, həmin siyahları alacağıq və onların təminatına başlanılacaqdır. Müharibə əlilli Yaqub Hüseynov da uzun və çətin döyüş yolu keçən şəxslərdəndir. Müharibədə mərdlik və şücaət göstərərək vuruşan Yaqub Hüseynov dövlət tərəfindən avtomobillə təmin olunub. Haradasa 6 il müddəti idi, 6 il idi müddəti idi, dayandım maşın növbəsinə və heç gözləmirdim ki, bir az zamanda tez bir maşın verirlər. Bizim cənab prezidentimiz İlham Əliyev cənabları və birinci xanımız Mehriban xanım bu əlləri o qədər yəni sosial vəziyyəti ilə o qədər diqqət göstərir ki, heç mən güman etməzdim ki, bir az zamanda mən maşın alardım. Cənab prezidentin tapşırığı ilə biz Qarabağ əlləri hamısı növbəli olaraq maşın verdilər. Biz minnətdarıq Ali Baş Komandamıza, İlham Əliyev cənablarına, birinci xanım Mehriban xanıma təşəkkürümüzü bildirir ki, biz Qarabağ əllərini daimi diqqətdə saxlayır. Ali Baş Komandamız hansısa bir əmir verərsə, biz Qarabağ əlləri, baxmayaraq ki, döyüşmüşük, əlil olmuşuq, yenə də ön cəfədə getməyə hazırıq. Torpağımızı erməni sürərindən azad etməyə hazırıq. Çəkib göstərdiklərimizdən bir daha əmin olduq ki, ölkəmizdə həssas təbəqənin üzvləri, şəhid ailələri, müharibə əlilləri dövlətin daim nəzarətindədirlər. Ölkənin ağır vaxtlarında canı və qanı ilə vuruşan şəxslərin yaşayış səviyyəsinin yaxşılaşdırılması sosial sahədə aparılan islahatların əsas tərkib hissəsidir. Obyektiv layihəsinin bugünkü buraxılışında şəhid ailələrinə və müharibə əlillərinə avtomobillərin və mənzillərin verilməsindən danışdıq. Görülən işlərə bizim obyektivimizdən baxın və real olana istinad edin. Bizdən sələli bu qədər. Növbəti buraxılışlarımızda görüşənə dək sağlıqla qalın.